Azərbaycan artıq prioritet olaraq mənim fikrimcə öz daxilindəki məsələləri həllinə çalışır. Yəni fikrimcə may ayına qədər, yəni burada başqa bir mənim nəyə görə may ayına mənim mən belə düşünürəm ki, Türkiyədəki seçkilər məsələsi bu prosesdə həllici ola bilər. Yəni Türkiyə çünki üst tərəfi razılaşmanın, yəni Qarabağ 43 müharibədən sonra bölgədəki razılaşmaların de facto tərəfi idi və Azərbaycanın əsas müdafiəçisi rolunda çıxış edirdi. Türkiyədə seçkilər və hakimiyyətin dəyişməsi və yaxud da yəni dəyişməsi ehtimalı məsələsi var. O cümlədən dəyişərsə belə Türkiyədəki yeni hakimiyyət Azərbaycana nə qədər dəstək versə belə müəyyən bir dövr üçün əsas diqqətləri daxilə yönələcək. Və həmin dövrdə yəni həm o cümlədən İran, o cümlədən Rusiya belə həmin prosesi hazırlaşır. Bir növ Erdoğan sonrakı Türkiyə ilə belə həmin dövrə hazırlaşır. O cümlədən belə həmin dövrdə Türkiyənin diqqətin daxilə yönəlməsinə hazırlaşır. Belə bir ssenarilər var. O baxımdan mən belə düşünürəm ki, Azərbaycan tərəfi məhz ən azından daxildəki məsələn, yəni Qarabağdakı erməni silahlarının çıxarılması, hansı ki, noyabr razılaşmasında əksini tapır. Orada silahsızlaşdırma məsələsini həmin dövrə qədər həyata keçirməlidir. Həm də belə bir ehtimallar gözlənilir. Yəni artıq Azərbaycan tərəfi dəfələrlə son vaxtlar xüsusən bu erməni silahlarının çıxarılması məsələsini aktuallaşdırır. Və biz bilirik ki, Qarabağdakı separatçılar bunu etməyəcək, yəni verməsini etməyəcək. O baxımdan mənim fikrimcə məcbur etmə əməliyyatları həyata keçirilə bilər. Hansı ki, yəni müəyyən bir əməliyyatlar hərbi müstəvidə addımlarla əsas tələb kimi qoyulur, məhz erməni silahlarının oradan çıxarılmasını, ümumiyyətlə bölgənin silahsızlaşdırılması məsələsi. Yəni bu istisna deyil bu məsələ gözlənilir. Nə görə antiterror əməliyyatları, yəni bir qədər nəyə görə məcbur etmə əməliyyatı deyirəm. Yəni antiterror əməliyyatı bir qədər daha geniş çaplı məsələdir. Azərbaycan tərəfi Rusiya sülhməmlarının dayandığı ərazilərə təbii ki belə bir hərbi müdaxilə etməz. Yəni Rusiyanın münasibətləri var, o cümlədən öhdəliklər var. Yəni Azərbaycan tərəfi həmişə öz öhdəliyinə əməl edən bir ölkə kimi tanınır. O baxımdan daha kiçik çaplı həm də erməni separatçılarının faktiki mövqeləri var. Döyüş mövqeləri, səngərlər qazırlar. Yəni bunlar faktiki legitim hədəflərdir. Yəni bunlara qarşı müəyyən bir addımlar atmaqla sırf dediyim kimi dördüncü bəndini, yəni Qarabağdakı ermənilərin çıxarılması məsələsini əsas tələb kimi qoya bilər.